Realdasız. Azərbaycanda vaksinasiya prosesi sürətlə davam edir. Ölkəmizə 3 müxtəlif ölkədən vaksinlər gətirilib və son rəqəmlərə görə ölkədə vurulan vaksinlərin sayı isə 1.863.292-dir. Hazırda qonağım təbibin departament rəhbəri Yaqut Qarayevadır. Xoş gördük sizi, Yaqut xanım. Yaqut xanımla birgə ölkədə olan epidemioloji vəziyyəti müzakirə edəcəyik. Yaqut xanım, ilk olaraq istərdim ki, bir ölkədə peyvəndlə bağlı proses nə yerdədir, vəziyyət necədir, bu barədə danışaq. Çox sağ olun. Mənə bu şansı verdiyiniz üçün biraz məlumatlarımızı paylaşaq. 18 yanvardan başlayaraq vaksinasiya prosesi ölkəmizdə gedir. Bildiyiniz kimi əvvəl biz sadəcə bir ölkədən, Çindən aldığımız Sinovac şirkətinin Coronavac peyvəndi ilə başlamışdıq. Seçimimiz təsadüfi deyildi. Bu vaksinanın platforması ənənəvi olduğu üçün, bunun tam təhlükəsizliyinə əmin olduğumuz üçün biz məhz bu vaksinlə başladıq. Amma bildiyiniz kimi ölkələrdə, dünyada cürbəcür vaksin preparatları hal-hazırda istifadə olunur. Yeni texnologiyalı vaksinlər də var və biz vətəndaşlarımıza tam seçim vermək məqsədi ilə ki, hər kəs istədiyi, daha doğru bildiyi vaksinin istifadə etməyə, əlbəttə ki, Dünya Səhiyyə Təşkilatı tərəfindən təsdiqlənmiş vaksinlərdən söhbət gedir. Bunu təmin etmək üçün başqa istiqamətlərdə danışıqlar aparırdıq və artıq o danışıqların nəticəsi olaraq bugün bizdə həm Rusiyanın çox müzakirə olunan Sputnik V vaksini artıq gətirilib və başlanılıb vurulmasına. Eyni zamanda AstraZeneca şirkətinin formulası əsasında hazırlanmış vaksin də Azərbaycanda bugün tətbiq olunur. Vaksinasiya prosesi bu cür sürətlə əgər davam edərsə, bizi qarşıdakı günlər nə gözləyir bəs? Mən çox istəyərəm ki, daha sürətli olsun bir həkim olaraq və hətta çağırış eləmək istəyirəm. Artıq biz əlimizdən gələn hər bir şeyi edirik, yəni təşkilatı tərəfdən. Yaş həddini də, çünki istəklər çox idi, müraciətlər çox idi, gənclərimiz çox maraq göstərirdi vaksinasiya və strategiya əsasən mərhələli şəkildə biz artıq 18 yaşından demək olar ki, bütün vətəndaşlara açıqdır, kim istəyir gedib peyvənd vurdura bilər və buna baxmayaraq yenə də biz istəyərik ki, bu proses daha sürətli olsun. Çünki bəlkə də siz də maraqlanırsınız, görürsünüz, xarici ölkələrdə də vaksinasiyanın sayı, vaksin olunmuş insanların sayı artdıqca bəlli bir yumşalmalar, bəlli bir qərarlar qəbul olunur. Bu bütün dünyada belədir və biz də bu qərarları izləyərək yola çıxırıq. Siz rəqəmləri qeyd etdiniz, bu ümumi vurulan dozaların miqdarıdır. Bizi əsasən burada ikinci dozalar daha çox maraqlandırır. Yəni vaksinasiya kursu tamamlanan insanlar sayı bizim üçün çox önəmlidir. O insanların sayı artdıqca biz normal həyata qayıtmağa başlaya bilərik deməkdir. Yəni, o çox önəmli rəqəmdir. Qeyd etdiniz, dünya ölkələri peyvənd olunduqca artıq müəyyən həyata qayıdır. Məsələn, elə Fransanın özündə, İtaliya, Belçikada, Böyük Britaniyada baxırıq gündəlik vəziyyətə. Həqiqətən də yavaş-yavaş artıq normal həyata qayıtmağa başlayırlar. Biz də ümid edirik ki, inşallah bizdə də elə olacaq. Bir də ki, son sualıma keçid eləmək istəyirəm. Proqnozlara görə son 6 ilin ən isti yayını yaşayacaq. Təbii ki, bu o deməkdir ki, vətəndaşlar üst tutacaqlar çimərliklərə. Bununla bağlı vəziyyət necə olacaq? Qaydalar necə tənzimlənəcək? Yəni, bu qaydaları biz tənzimləmirik son qərar olaraq. Biz bunu dəfələrlə qeyd etmişik və indi müzakirələr də gedir bu istiqamətdə. Ona görə bunu vurgulamaq istəyirəm. Biz bir həkim tibbi cəhətdən buna qiymət verə bilərik. Bildiyiniz kimi, keçən ildə yay vaxtı bəlli bir şərtlərlə çimərliklər işləmişdi və onda sanitar qaydalar hazırlanmışdı. Çimərliklərin fəaliyyət göstərmək üçün fiziki məsafəsi olsun, kim harada olacaq, əl gigiyenasının şərtləri və s. Və bu qaydalar əsasında bu illəri yenə də bəlli aidiyyatı olan strukturlar bunun qərarını verəcəklər deyə düşünürəm. Təşəkkür edirik. Çox sağ olun, vaxt ayırdığınız üçün. Buyurun. Bəli, xatırladım ki, müsahibim təbibin departament rəhbəri Yaqut Qarayevaydı və biz Yaqut xanımla birgə ölkədə olan epidemioloji vəziyyəti müzakirə etdik. Bizdən isə hələlik bu qədər. Sağ olun.